Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Əməkdar artist Nigar Şabanova bir neçə gün əvvəl hərbçi ilə nişanlanıb. Bir az xəbər verir ki, sənətçi Elgizlə izlə proqramına telefonla bağlanıb. O toyla bağlı sualları cavablandırıb. Toy üçün pandemiyanın bitməsini gözləyəcəyik. Ondan sonra toy olacaq deyə Nigar söyləyib. Azərbaycanlı şair Məcnun Göyçəli dünyasını dəyişib. Bir yaz bildirir ki, bu barədə kulis Azə mərhumun yaxınları məlumat verib. Hatırladaq ki, Göyçə mahalından olan şair Azərbaycan Yazıçılar Birliyi üzvüdür. O 1989-2002-ci illərdə Azərbaycan Aşıqlar Birliyinin sədri olub. Allah rəhmət eləsin.